Birinci Qarabağ müharibəsi iştirakçısı Rövşən Məmmədov intihar edib. Bu barədə qazi Rey Kərmoğlu məlumat verib. O bildirib ki, əslən Cəbrayıl rayonundan olan Məmmədov Rövşən sonuncu dəfə Azər Sığortaya gedib və 25 ildir ala bilmədiyi sığorta pulunu tələb edib. Lakin ona rəcavabı verilib. Buna əsəbləşən Rövşən Məmmədov özünü asaraq intihar edib.